Gəncə şəhər Baş Polis İdarəsi Kəpəz rayon Polis İdarəsinin Cinayət Axtarış Şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisində quraşdırılan mexaniki su sayğacılarını uğurlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Müəyyən edilib ki, şəhər sakini əvvəllər məhkum olunmuş Əjdər Babazadə vətəndaşlara məxsus 13 ədəd su sayğacını uğurlayaraq ümumilikdə 520 manat maddi ziyan vurub. Babazadə maddi sübutlarla birgə saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı Gəncə şəhər Baş Polis İdarəsi İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb, araşdırmalar isə davam etdirilir. Türmədən çıxandan sonra Abbas Səhəddən, Vəli Xulufludan köhnə avtovağzal tərəfdən su sayğacı kəsib 12-13 ədəd satmışam. Birini 5 manatdan.